İşğalçı Ermənistan tərəfi Qarabağda gedən döyüşlərdə Azərbaycana məğlub olduğunu bir daha etiraf edib. Müdafiə Nazirliyinin nümayəndəsi Arsun Hovanisyan öz Facebook hesabında geri çəkildiklərini bildirib. Geri çəkilmə məğlubiyyət deyil. 1918-1941-ci illərdə də bir geri çəkilmə var idi. 92-ci ildə də eyni geri çəkilmə baş vermişdi deyə Müdafiə Nazirliyinin nümayəndəsi qeyd edib.